Oktyabrın 2-sində Bakı metropoliteninin 20 yanvar stansiyasında qəribə hadisə baş verib. Qafqaz infonun əldə etdiyi məlumata görə, Bakı şəhər baş polis idarəsinin metropolitendə polis idarəsinə müraciət edən ədliyyə mayoru Səmayə Sultanova bir nəfərin ona bizlə xəsarət yetirərək qaçdığını bildirib. Şikayətçi qeyd edib ki, bizi batıran gəncin yanındakı şəxs işlədiyi cəza çəkmə müəssisəsində əvvəllər cəza çəkib. Xanım zabit axşam işdən çıxıb evə gedərkən həmin şəxslərin onu izlədiyini və keçmiş məhkumun işarəsi ilə gənc oğlanın bu addımı atdığını bildirir. Polis əməkdaşları müraciətlə bağlı axtarış tədbirlərinə başlayıblar. Həmin şəxslər Dərnəgül metro stansiyası ərazisində müəyyən edilərə saxlanılıblar. Onların Kürdəmir rayon Yeni Şıxımlı kəndi sakini olan dayı bacıoğlu olması məlum olub. 2004-cü il təvəllüdlü Tahir Hümbətov barəsində inzibati xətalar məcəlləsində uyğun olaraq protokol tərtib edilib. Saxlanılan şəxs bildirib ki, həmin qadını tanımır və metroda qaçarkən deşici alət təsadüfən ona toxunub. Protokola Binəqədi rayon məhkəməsində baxılıb. Zərər çəkmiş şəxs isə hadisənin qəsdən planlaşdırıldığını iddia edib. Səmayə Sultanova məhkəmə ifadəsində həmin şəxslərdən metro ərazisində şübhələndiyini bildirib. Metroda gedən zaman yanındakı şəxsin Tahir Hümbətova məni işarə edərək nəsə deməsini gördüm. Biraz qorxsam da özümü itirmədim, ətrafda kamera olan yerlərə baxdım və kameranın müşahidə etdiyi yerdə dayandım. Bir qədər sonra adının sonradan Tahir Hümbətov olduğunu bildiyim şəxs mənə nəsə batırdı və həmin şəxslər qaçdılar. Dərhal polis əməkdaşlarına hadisə barədə məlumat verdim. Bir qədər sonra isə gənc oğlanın yanında olan şəxsi xatırladım. Həmin şəxs mənim çalışdığım cəza çəkmə müəssisəsində olub və bir dəfə onun əxlaqsız hərəkətlərini müşahidə etmişdim. Məhkəmədə çıxış edən metropolitendə polis idarəsinin əməkdaşı da hadisənin qəsdən törədilməsini bildirib. Binəqədi rayon məhkəməsinin qərarı ilə 20 yaşlı Tahir Hümbətova 20 sutka həbs cəzası verilib.